Hamma ya salam aleyküm YouTube kanalımızın kadrlı izlətçiləri. Bugün sizlər bilən yenə mən telefonçu Cavlan Beyk. Bugünkü videomuz davamında sizlər bilən Samsung Galaxy S23 Ultra haqqında yapacağımız. Bu videomuzda sizlər Samsung Galaxy S23 Ultra'nın xarakteristikası kanaka. Bu telefonumuz hazırda 2024-cü il, yəni oktyabr ayına gəlib özünü tam narxına arz edir mi? İşlətilgənlərinin narxı neçik, yəngisinin narxı neçik, bundan taşqarı oyun oynasanızla hazırda gündə PUBG, misal üçün köpçülük adam PUBG oynaydı, PUBG'dən CFS götürüp bilədi telefonumuz. Bundan taşqarı kamera, çürüşlərlə neçik, şolaq haqqında yaklaşamız. Videonun axırına adını görsəyizlə, toluq malumatla ege bolasıla, kanalımıza abunə olub qoyursanız, eşsən çıxmasın. Fənəsə başladı. Mən azı kolumda Samsung Galaxy S23 Ultra, 12G256'lıq. Sveti, lavender sveti boladı. Görüşürüz mümkün, cüzdəsir ayda işləb çıxarılgan sveti boladı. Bazı sizlərə açıb görüşürüz zaman. Görüşürüz mümkün, lavender sveti. Telefonumuzun dizaynları cüzdəsir ayda işləb çıxarılgan. Sveti həm özünə yaraşır cüzdəsir ayda. Eyal kişilərimiz üçün düm çıraylı sveti boladı. Bundan taşqarı özü telefonumuzun svetləri kara sveti, ak sveti və lavender sveti, bundan taşqarı green sveti xəm işləb çıxarılgan. Telefonumuzun qısqaca xarakteristikasına toxtalıb ötədən olmasaq, kranlı sifətinə gələdən olmasaq, dinamik AMOLED ekran qoyulgan, ekranlı həcmi 608 düyüm, ekranı 1440x3088 piksel boladı, ekranlı zişliki 500 DI boladı, ekranlı yəngiləniş tezliki hazır bir gündə köpçilik telefonlarda 120 Hz yəngiləniş tezlikini qollab kuvatlıydı. Maksimal yarqınlıqı ekranı 850 nit, ekranımızın maksimal HDR'da elan kılınan yarqınlığı 1750 nit. Yəni, kuyaşa çıkanınızda ekranı avtomatik tərzdə yarqısı götürülədi kuyaşının nuruna qara. Displayın ximayasına gələdən bolsaq, Gorilla Glass 2 bilən cihazlanan boladı. 163 4 mm boladı. Bəlendliki 78 1 mm boladı. Bundan taşqarı kalınlığı 8 9 mm boladı. Ağırlıqı telefonumuzun 233 gram boladı. Telefonumuzun yana bir muhim tarafı suat çıdamlı boladı. IP68 bilən cihazlanan, özünün bir məlum muhtarı var, özünün məlum bir basımı ili suda düşüb getkən takdirində ham suat düşürüb basseynə nəyə düşürüb işlətib rəsmə çürəməndə seyizlərəm işlidi özünü, ləkin minimum, misal üçün, su səxtında basım boladı. Bu basımına qarab işlidi. Kin arka panelini materialı şişədən işlənən, yan tamar ramkələri metaldan işlənən boladı. Telefonumuzun içki xatırəsi 256 GB, 512 GB, 1 TB bulub çıxan. Satıqda hazır bizən Özbekistanda şılar var. Batarikəsində gələdən bulsaq, hazır bir gündə 5000 mAh, yəni köpçəlik telefonlarda hazır bir gündə 5000 mAh akkumulatoru boladı. Bu telefonumuzda ham 5000 mAh akkumulatoru boladı və telefonumuz 45 watt tez zərətləşini kollab kuvatlıdır. Yəni 30 dakika içində 68% adım zərət aladığı orijinal zərətçikdə qoysayızla. Bundan taşqarı 5 provodnoy zərət alışını ham telefonumuz kollab kuvatlıdır. Kamerasına gələdən bolsaq, telefonumuzun əsasi cihatlarından biri bu kamerası boladı. Telefonumuzun əsasi kamerası 200 megapiksel boladı. Bundan taşqarı videoya alışı köpçilik adama telefonumuzun video alışı qızıq boladı. Videoya alışı videolarının ekrana sizlərə çıxarıb qoyaman görüşəriz mümkün. Tak, azıyla video zapistə görüşəriz mümkün. Əldə kamerası UHD 60'da videoya alıb bərt tutdu. Bundan taşqarı Full HD 60'da ham HD 30 görüşürüz mümkün, bu 50 kamerası buladı. Tak, indi telefonumuzun azı arka kamerası görüşürüz mümkün. 8 kadr 30'dan çıxı video açışı. Yakınlaştır 8 kadr 30'da 6x adım buladı. Bundan taşqarı UHD 4K 60'da görüşürüz mümkün video açışlarını və 06x-ını həm görüşürüz mümkün. Hazırqı gündə köpçülük adama 06x gərək buladı. Bu üzərin dükkanımız görüşürüz mümkün. Həmmə turdakı telefonlarımız bu. Görüşürüz mümkün. UHD 60 bu. Full HD 60, yəni HD 60-da azı video alışını görüşürüz mümkün. Bu HD 60-da 10x adın yakınlaşdırıb bərələdi mənə görüşürüz mümkün. Bak, mən çeşit çeşit onu yakınlaşdırsaq görüşürüz mümkün. 20x-ə gən
Full HD 60'da 20 hexadan yakınlaşdır paralelini ki. Kiyin telefonumuzun kamerasında görüşürüz mümkün. Özünün pro funksiyası ekstra RAW, national rejimi var. National rejimi yanda telefonumuzun. Ondaki ay, ayna alan skanı 1. 3'i kız. 10'i kız. 10'i kız açır görüldü ha. Çılk. Yakınlaştırıp 25x ile çok göremez. Şimdi yine de yakınlaştırıp göremez. Telefonumuzda tak 56%. Oo. Oy. Oyunu oturttu. Oh my god. Telefonumuzu görüşürüz mümkün. Oho, 102. Acayip çürdü vabşim. Vabşim gap bolsa mümkün emez. Yakınlaştırıp çürşüne. Görüşürüz mümkün. Resim aynı çürşüne karanla dostla. Telefonunu. Vabşim. Yine bu resime karanla. 100x'da aynı resme çürşüne dım etibaratinle. Görüşürüz mümkün. Kamerası, video alışı 8K 30 kadrda alıp verilirdi. Bundan taşıkarı 4K'da 60 kadr alıp verilirdi. 1080p'de 120 kadr alıp verilirdi telefonumuzun kamerası. Aldı kamerasına gelirdi olmasak, aldı kamerası 12 megapiksel boladı. Telefonumuz stereo dinamik boladı. 2.10'dan kina görgen vaxtlarızda, kina görüb oturgan vaxtlarızda ben tamamından bir xil səs eşitilədi. Bu kina görgeninizdə bundan taşqara bir musiqi eşitkeninizdə bir xil səs eşitəs. Bundan taşqara telefonumuz 2 sim kart alıb oladı. Birisini xalxasanız eSIM qılıb ham işlətişiniz mümkün. Telefonumuzun əsasi cihətlərindən biri biləsizlər Samsung'da özünə məxsus ruçkası ham oladı. Uçkasından indi dokument işinde, devlet işinde işlediğin adamla ondan taşkarı özünü məxsus işi funksiyası üçün həm işletirdiğin Samsung tutularımız üçün həm ruçkası kolay. Bundan taşkarı telefonumuz Type-C zərət aladı. Hop, video devamında azı xarakteristikasını bir qatar atıp ötdüm. İndi telefonumuzun işləşlərini video devamında görüb varsayızla boladı. Görüşürüz mümkün azı. Telefonumuzun işləşlərini bir xatar sizlərə göstərib ötüb gedəm. Görüşürüz mümkün. 12-yə 256-lıq işləşləri yaxşı. Ümumiyyəm kat mindurdu. Telefonumuz... Mən PUBG skaçat atıq qoymam. İ, azı PUBG-yə girəmiz. Qanı görəmiz. Telefonumuz neçə FPS götərədiyən. Görüşürüz mümkün. Mənə PUBG-yə gəxəm girib aldıq. Hazırda... PUBG-də mənə telefonumuz neçə FPS götürüşünü ən qızıqlı yerə görüşəriniz mümkün. Upravleniyalarını xəm görüşəriniz mümkün. Birdən azı oynaş üçün kolay boladığını, vəzlərini yakıb alaman özümə. Geroskopu var ikən, geroskopunu xəm yaptım. Karanla. Vitvi. Plavno. Tak, Plavno'da Ultra Extremum 120 Hz adım götürədikən, balansda 60 FPS adım götürədikən, Plavno'da görüşləriniz mümkün 90 və 120 FPS götürədikən, görüşləriniz mümkün. Yürüşləri yaxşı, geroskop tutuşları xam yaxşı, yürüşləri yaxşı, kaç istiyası xam görüşləriniz mümkün. Hop, kanı. Tamam, şunu yapıyorum. Biz kanı indi özümüzü. Otamız. Endi PUBG'ni uçuramız. Görüşleriniz mümkün. Telefonumuz umuman PUBG'de katkanı yok. Status zor. Acayip oynatıldı.
120 FPS ham götürdü telefonumuz. PUBG'deki testimizni ham görüşleriniz mümkün. Telefonumuz narxına gələdi olmasa görüşləriniz mümkün. Hazır kolumda Samsung Galaxy S23 Ultra. Bu işin variantı boladı. Bu işin variantı bu video davamında görüb varganlarınız boladı. Bunu özünün narxı işlətilgən hazır bir gündə 600 dolar botdubdu. Bu telefonumuzun narxı 600 dolar. Bundan taşqara dükkanımızda yengi Samsung Galaxy S23 Ultra modellerimiz var. Yengisi 780 dolar boladı. Keyin axırqı çıkanı Samsung Galaxy S24 Ultra. S24 Ultra'mızdan 2-3 xil svetləri var. Titanium Grey sveti boladı. Mənə bu 930 dolar. S23 Ultra'mızın yengisini açıqanım deyin. 780 ətif bərsdə boladı. Azı kolumdakı işlətilgən variantını 600 dolar ətif bərk biləmiz. Kimə qızıq olsa benim alalım müracaat kılavar əslə. Videomuz sizlərə makul oldu deyən ümitləmən. Əgər videomuz sizə yaqqan olsa, bizəni kollab kvadrlaşlar izin sorab qalaman. Yəni kanalımıza abunə olub, məşi videoya like basıb qoyunlar. Bundan ham yaxşı videolar. Xuda xalasa, hələ əndimizdə.